Azərqaz. Bizi ən çox aldadan elə Azərqazdır. Ən çox aldadan. Ay, bu qazın başına nə oyunlar açmırlar. Nə oyunlar, özünüz də bilirsiniz də. Nə bilim, qaza hava vurulur, qaza qoxu vurulur, qaza nələr etmirlər. Heç çörəyə bu qədər müdaxilə olunmur, una bu qədər müdaxilə olunmur, qəndə bu qədər müdaxilə olunmur, amma qaza hər dəqiqə. Elə bilim, qaza, qaz turbalarına baxanda, məsələn, Azərqaz, onların əməkdaşları, bax, pul kimi baxır da, bu qaz pul kisəsidir. Azərqaz rəhbərliyindən qaz limiti ilə bağlı açıqlama gəlib. Görək nə yazıb? Azərqaz sutkalı 48 milyon metr qaz qəbul edib və bu da rekord bir göstərici. Keçən ilin eyni gününə nisbətən 8 milyon metr artıq qaz qəbul olunub. Bəli, bəli. Axar Müxtaz xəbər verir ki, yəni ona deyiblər bu sözlə, Azərqaz İstihsalat Birliyinin baş direktoru Ruslan Əliyev deyib ki, o bildirib ki, hazırda ölkə üzrə qaz təzkilatı ilə bağlı ciddi problem yoxdur. Bir-iki yerdə kiçik bir qəzalarımız olub, onlar da aradan qaldırılıb. Sədr əlavə edib ki, Azərbaycanda əhali qrupu üzrə abonentlər üçün tətbiq olunan qaz istifadəsi limitlərinin ləğv məsələsi gündəmdə deyil. Yəni o limit, hamı deyirdi limit ləğv olunacaq, amma gündəmdədir. Nə qədər işlədəcəksiniz bir gün ərzində, artıq ikinci gün o limiti keçmişsinizsə, yaxud ayın yarısından sonra o limiti keçmişsinizsə, mütləq artıq ödəniş fərqli olacaq, daha yüksək olacaq. Məndən bu qədər. Sarı Şəfra Bahadır.